Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Qanun Nəşriyyatının rəhbəri Şahbaz Xudoğludur. Biz onunla ölkənin kitab bazarının durumundan danışacağıq. Xoş gəlmişsiniz Şahbaz bəy. Salam, xoş gəlmişsiniz. Əvvəlcə keçirdiyiniz ənənəvi kitab yarmarkaları barədə soruşacağım. Burada məqsəd nədir? Kitabı bir qədər ucuz satmaq mı? Yox, məncə bütün yarmarkalarda məqsəd kitabı adamlara daha yaxın etməkdir. Yəni, ucuz satmaq, əslində, hər yerdə ucuz satmaq mümkündür. Həm də ki, yarmarkaların ümumiyyətlə təbiəti elədir ki, gərək ki, orada müəyyən cazibə elementlərindən istifadə edəsən ki, adamlar gəlsinlər. Ona görə biz də çalışırıq ki, yarmarkalara çıxanda müəyyən ticarət faizi qoymayaq. Hərçənd ki, biz yarmarkaları pulsuz kira etmirik o yerləri, hamısında pul veririk. Amma yəni ilk vaxtlardan bir ənənə halını alıb ki, biz yarmarkalarda endirimlər edirik, o endirimlər etmədə də davam edirik bu gündə. Vətəndaşların kitaba marağı varmı? Məsələn, siz 10 il, 5 il əvvələ müqayisə edəndə nəyi müşahidə edirsiniz? Kitab oxuyanlar artıb, yoxsa azalıb? Var, məncə kitab oxuyanlar artıb, azalmayıb. Və gənclər daha çox kitab oxuyurlar. İndi. Ən azı əvvəl bir-iki müəllifin adını bilirdilərsə və yaxud yalnız bizim nəşr elədiyimiz kitabları tanıyırdılarsə, indi daha geniş bir bəziləri var ki, danışanda xeyli müəllif adları çəkə bilirlər. Yəni, bu artıq o deməkdir ki, kitab sahəsi yeni nəsil tərəfindən izlənilir və təhlil olunur. Bu çox yaxşıdır. Oxucularımız daha çox hansı sahəyə, hansı janra meyil edirlər? Məsələn, bir müddət əvvəl Akif Çovdarovun MTN generalının oğlu dedi ki, yeni müsahibətə müsahibəsində atam dedektiv oxuyur. Dedektivə maraq çoxdur mu cəmiyyətdə? Məsələn, mən sizə deyim ki, ən çox soruşulan kitablardan biri Mein Kampf-dır. Yəni ki, Hitlerin mənim mübarizəm kitabıdır. Düzdür, çox adam ona Mein Kampf yox, Mein Kampf. Gəlib soruşurlar, My Kaif kitabı varmı belə? Amma mən bunu başa düşə bilmirəm nə ilə bağlıdır. Yəni, dedektiv, amma deyək ki, dedektiv kitablar çox oxunur son dərəcə, elə də deyil. Deyək ki, dünyada ən çox oxunan dedektiv yazarlarından biri Yo Nesbo-dur. Onun hər 30 saniyədən bir kitabı satılır dünya kitabında, kitab bazarında. Bizdə amma biz o kitabı dəqiq bilmirəm, desin 2000 ya 1000 tirajını çap eləmişik. Yəni, ümumi aylıq heç zaman lider satış nöqtəsinə yüksəlməyib. Yəni, bu deməkdir ki, dedektiv, ümumi götürəndə dedektiv janrında oxuyanlar var, amma liderlik təşkil eləmir. Bizdə hansı kitablar liderlik təşkil eləyir? Liderlik əsasən özünü inkişaf kitabları. Əsasən bu kitablar. Amma əvvəl bu kitablara demək olar ki, maraq yox idi. Son 5, 4, 3 ildə özünü inkişaf kitabları, bizim buraxdığımız kitablar belə, bunlar liderlik. Reklam mı güclü olub, yoxsa necə? Hər halda mənə elə gəlir ki, adamlar fərdi özlərinin inkişaf yollarını tapa bilirlər bu kitablarla. Ona görə də onlara müraciət edirlər. Əks halda, yəni onlar məktəbə gedirlər, məktəb heç nə vermir, universitet qutarırlar, nəticədə diplomdan başqa heç bir şey yox. Və sonradan birdən-birə əllərinə balaca belə bir kitab çıxır və bu kitab başlayır ona müəyyən yollar göstərməyə ki, necə sən özünü inkişaf elətdirə bilərsən və bir kitabı oxuyanda artıq istər-istəməz digər müəllifləri də oxuyur, deyək ki, Carnegie-ni başlayan Napoleon Hill-ə gedir, sonra Steve Covey-ə gedir, nə bilim, Kiyosaki-ə gedir və başlayır bu sahədə müəllifləri, deyək, təhlil eləməyə və kitablarını oxumağa. Hitlerin o sözü gedən kitabı vardır ki, mənim mübarizəm. Onu niyə çap eləmir qanun nəşriyyatı? Əslində, baxsan, bilmirəm o kitabı qadağandır, qadağan deyil. Doğrusu, mən o kitabı soruşanlara həmişə, əgər mən məsləhətimi dinləmək istəyirlərsə, mən daha işıqlı kitablar oxunmanın tərəfindəyəm. Yəni, mənim mübarizəm nə oxunmalıdır ki? Ədəbiyyat kimi də çox belə maraqlı bir ədəbiyyat deyil ki, bu çox maraqlı kitabdır, onu oxuyasan. Həm də ki, məncə, kiminsə böyük insanların qırğınına səbəb olan bir insanın
deyək ki, bioqrafiyanı oxuyub, öyrənmək, təhlil etmək, onun əsərlərini oxumaqdansa, mənə elə gəlir ki, anti bir yol tutmaq lazımdır. Yəni, bəşəriyyətə daha dəyərlər, böyük dəyərlər verən insanların kitablarını oxumaq lazımdır. Deyək ki, Valteri oxumaq, Schopenhauer oxumaq, elə, indi baxmayaraq ki, Knut Hamsun da bir qədər meyilli idi o ideologiya, Hitler başa düşən deyə belə deyə, tam dəstəkləyən yox, amma yenə də onu da oxumaq olar. Yəni demək istəyirəm ki, bəşəriyyətə yeni fikir, yeni ideya sonra tamamilə yəni başqa münasibətlər sistemi təklif edən əsərləri oxumaq lazımdır. Yəni bir kütləvi bir millətin və yaxud xalqın qırğınına aparmaq yolunu göstərən bir kitabı oxumaq lazım deyil. Sizcə bu fikir nə dərəcədə doğrudur? Bir çox kitab oxuyanlar, mənim çevrəmdəki əksər insanlar da bildirirlər ki, nəşriyyatın satdığı kitablar, eləcə də ölkədə satılan bədii ədəbiyyat olduqca bahadır. Bu, təkcə əlavə dəyər vergisinin gətirdiyi bahalaşmadır mı? Mənə elə gəlir ki, Azərbaycan kitabı ümumilikdə götürəndə baha deyil. Azərbaycan əhalisinin qazancı aşağıdır. Mən başa düşürəm ki, aylıq 150 manat alan və bir tələbə deyək ki, 100 manat təqaüd alır, stipendiya alır, məvacib alır. Bu 100 manatın ən yaxşı halda, 100 manatın nə qədərini versin ki? Yəni, hər hansı bir fondlar yox, tələbələri dəstək verən başqa bir təşkilatlar yox, pulsuz kitabdan istifadə etmək imkanları məhdud və biz bundan gözləyirik ki, bu gəlib bu cüzi bir qazancını da aldığı məvacibini deyə gətirib kitaba versin, mümkün deyil. Sonra kitabı hansı təbəqə oxuyur? Kitabı bax, bu inkişafa doğru gedən təbəqə oxuyur, kitabda özünü tapsın. Bir də var ki, kitabını sadəcə biraz əyləncə, biraz yeni fikir demək, biraz yeni məlumat almaq istəyən, biraz arxain təbəqə oxuyur. Bu arxain təbəqədə bunun da gərək aylıq məvacibi imkan versin ki, bu deyək ki, əgər 1500-2000 qazanırsa, bu gedib deyək ki, 100 manat, 50 manat kitaba pul verə bilər, amma 300-400-500 manat qazanan adam əlbəttə ki, heç zaman biz elə hesab etmirik ki, çörək kitabla müqayisə olunmalıdır. Rəqabətə girə bilməz, mümkün deyil. Amma eyni zamanda bu qədər fikrin çörəyidir mənə gəlir ki, kitabda. Buna da məvacib ayrılmalıdır. Amma Azərbaycan xalqının əlbəttə ki, aylıq qazancı azdır. Ona görə də indi qazancı çox olanlar da baxırsan ki, biz deyirik ki, böyük villalar falan bəs məkanlar. Baxırsan, şəhərin elə böyük hissəsi, böyük binalar, böyük villalar, amma inanın ki, girsəniz onların içərisində balaca bir yerdə də belə kitab yoxdur. Amma kitab olmalıdır təbii ki, bu bir mədəniyyətdir, bunun haqqında danışılmalıdır hər zaman. Bu da olsun. Əks halda, yəni, yalnız kitab elə az məvacib alanların ümidinə qalmamalıdır. Yəni, kitaba əksinə imkanı olanlar kitab alıb imkanı olmayanlara bağışlamalıdırlar. Yəni, bir kənddən, bir eldən, bir məktəbdən çıxan adam, o məktəbin kitab vacibdir ki, o məktəb öz büdcəsi hesabına o kitabxanasını formalaşdırsın. Amma nə olar ki, o məktəbdən çıxan bir biznesmen, bir imkanlı digər bir şəxs həmin məktəbdə bir kitabxana qursun. Bunu o etməlidir. Siz bunu, daim əslində baxsan, bu ənənə var axı dünyada, məsələn, necə deyim də, çox belə hallar həddindən artıb çoxdur. Yəni, deyək ki, baxsanız elə İsrail, baxsan ki, hər bir nazirliyin, hər bir binasını hansısa bir imkanlı adam tikirdi. Məsələn, bu cür şeylər var, təəssüf ki, bizdə bu yoxdur. Bəlkə də bu ənənə dəstəklənmir ona görə. Bəlkə də, məsələn, bu yardım vergilər tərəfindən və yaxud digər orqanlar tərəfindən dəstəklənsə və bir biznesmen həqiqətən görsə ki, bax, mən yardım edirəm, bir humanitar yardım edirəm və humanitar yardım etmənin hesabına hansısa bir, deyək ki, dövlət aparatında, hansısa bir qanunvericilikdə, normada ona bir güzəşt var, onda o məmnuniyyətlə bu hərəkəti edər. Gərək o da dəstəklənsin. Məsələn, qanun nəşriyyatı özü hansısa bir kitabxanaya kitab hədiyə edibmi? Biz çox kitabxanalara hədiyə etmişik. Yəni, ümumiyyətlə, yeni çıxan kitablardan hansısa kitabxanalara veririk, amma biz çalışırıq doğrusu verməyək, çünki yəni, dövlət kitabxanalarına vermək istəmirik. Bunun da səbəbi var. Çünki, məsələn, Axundov kitabxanasının büdcəsində hər il dövlət büdcəsindən pul ayrılır ki, bu kitab alın kitabxanaya.
nəşriyyatlardan. Bunlar, məsələn, gedir Rusiyadan kitablar alırlar, nağd pullar alırlar. Sonra xarici ölkələrdən filan. Amma gəlib qanun nəşriyyatında dirənəndə bir dənə də kitab almırlar. Bizə qanunla məktub yazırlar ki, qanunvericiliyin tələbinə uyğun olaraq siz məcburi nüsxələri bizə göndərməlisiniz. Deyirəm, yaxşı, məcburi nüsxələri göndərir. Amma siz niyə bizdən bir kitab almırsınız? Yəni, almalısınız. Dövlət büdcəsini sizə pul ayırıbdır. Baxsanız digər nəşriyyatlardan alırsınız, amma qanuna gələndə almırsınız. Yəni, belə hallar var. Təbii ki, bu bizim Yəni, bu bizim, bilmirəm, bəlkə də milli keyfiyyətsizliyimizdən irəli gəlir. Yəni, xalq olaraq ki, bax, belə bir adam bir müsbət bir iş görəndə ona təkam vermək, ona yardım etmək, yaxşı işləri paylaşmaq, bu ənənə nədənsə bizdə yoxdur, mən buna təəssüf edirəm. Yəni, ümumiyyətlə, mən özüm olaraq, mən deyək ki, doğulduğum kənddə kitabxana açdım. Yəni ki, bir otaq, bir məktəbin bir otağını götürdüm və o hər çıxan kitabdan, ora bir nüsxə göndərdim. Bəzi uşaq kitablarının iki nüsxə. Və sonradan kitabxananı işlədən mənə dedi ki, rayonun mərkəzi kitabxanasına müraciət edənlərin sayı iki dəfə azdır bizim balaca o məktəbin kitabxanasına o kitablarla bağlı müraciət edənlərdən. Yəni, demək istəyirəm ki, yəni, bu cür ictimai şeylərdə bu dəstəklənir də, bu özü böyük bir şeydir. Keçmişdə, Sovet dövründə mən uşaq idim, xatırlayırdım ki, məktəblərin kitabxanaları vardı, rayonun, rayon mərkəzinin, hətta bir kiçik rayonda bir neçə kitabxana olurdu, şəhərlərdə kitabxanalar vardı. Necə oldu ki, o ənənə aradan qalxdı? Yəni, istənilən kitabı da həmin kitabxanalardan asanlıqla tapmaq olurdu. İmkansız adam da oxuyub, qaytarma imkanı vardı. İndi bir şey mən deyim də, burada da yenə də milli məsələ var. Məsələn, keyfiyyətsizlik var. Mən bilmirəm bu keyfiyyətsizlik nədən qaynağı var. Məsələn, deyək ki, birinci neft dönəmində bizim milyonçularımız var idi, düzmü? Tağıyev, Nağıyev və s. Bunlar hamısı nə etdirlər? Bunlar müəyyən qədər para qazandılar. Sonra fikirləşdirlər ki, mütləq bu ölkəyə teatr lazımdır. Teatr binası inşa etdilər. Sonra fikirləşdirlər ki, insanlarımıza mütləq təhsil almaq lazımdır. Məktəblər tikdilər filan və bunları gəlir güdmədən etdilər. Yəni, uşaq nə qədər insan göndərdilər, deyək ki, xaricə təhsil almağa, bəlkə sonradan elə cümhuriyyətin qurulmasında da deyək ki, o təhsil alan insanların faydası oldu. İndi baxın, indi imkanlı adamlar, xüsusən bu imkanlı adamlar təbii ki, o Tağıyev, Nağıyev kimi dövlət aparatında çalışan adamlar deyirlər, oliqarxlar deyirlər. Amma indiki oliqarxlar nə edirlər? Məsələn, məktəb açırlar. Və o məktəbdən ən bahalı qiymət qoyurlar bu məktəblərə. 7.000, 8.000. Heydər Əliyev adına məktəb açıb. Axı, Heydər Əliyev heç zaman pullu təhsilin tərəfində olmayıb. Onun adına qoyulan məktəb niyə ən bahalı məktəb olmalıdır? Bu əksinə pulsuz məktəb olmalıdır axı. Və yaxud imkanları var, fikirləşirlər ki, yaxşı məktəb açıq, bunun biznesini qururlar. Yəni, adamlardan ən bahalı bir məktəb açırlar və oradan gəlir götürürlər. Sonra fikirləşirlər, tamam, bir dənə universitet açıq, orada da yaxşı biznes var və onu da biznesə çevirirlər. Yəni, hər yerdən, yaxşı, siz neft, deyək ki, bütün sahələr monopoliyadadır onsuz da. Buradan hamısından gəlirlər var da, buradan gəlir. Heç olmasa, bunu bir xalqın xeyrinə buradan edin də müəyyən qədər. Bu xalqın uşaqlarını göndərin xaricdə təhsil alsın. Bir məktəb yaradın, yaxşı o məktəbi pulsuz edin də. Yaxşı pulsuz edə bilmirsiniz. Onda heç olmasa ən ucuz məktəb edin ki, yəni ki, xalq fikirləşsin ki, bax, bizim imkanlarımızdan bəhrələnən bu insanlar heç olmasa haradasa bizə də biraz ayırırlar, bizə də biraz rəhimləri gəlib, biz olmasa uşaqlarımıza təhsil verirlər. Demək istəyirəm ki, bu nə ilə, nədən irə gəlir? Mən yenə də fikirləşirəm ki, bu bizim düşüncəmizlə olan məsələdir, bağlı olan məsələdir. Biz görünür ki, yəni, maksimum dərəcədə öz imkanlarımızı yalnız əzməyə və məhv etməyə hesablayırıq. Bəlkə də belədir. Yəni, dediyim kimi, paylaşmağa və yaxşılığa etməyə yox. Çünki bu artıq dəyərdir. Bunu gərək sahib ola biləsən. Yəni, bu təhsildir. Gərək çoxlu kitab oxuyasan, başa düşəsən ki, paylaşmaq nə deməkdir. Yəni, siz kitab məsələsini dediniz. Biz, məsələn, əvvəl o sualda, biz hərbi hissələrə xeyli kitab, bəlkə də 7-8 min kitab verdik hərbi hissələrə. Pulsuz kitab verdik, təbii.
Ondan sonra, yəni belə olub, müəyyən aksiyalar var, o aksiyalarda çalışırıq ki, amma biz bir nəşriyyatıq, bizim böyük özəl nəşriyyatıq, bizim elə böyük imkanlarımız yoxdur. Bizə çox tez-tez müraciət edirlər, gəlin bir aksiya edək, siz kitab hədiyə edin. Deyirəm ki, bəlkə də mütləq bir imkanlı şəxs tapılmalıdır ki, o ondan deyək ki, bir layihəni dəstək versin, o layihə çərçivəsində kitab alınsın. Yəni, nəşriyyat da axı tərcüməçisi var, nə bilim, yayın haqları var, filanı var. Bunları məhdud tirajın içərisində bu xərcləri necəsə salmalıdır və eyni zamanda özünü də yaşatmalıdır. Tərcümə sahəsində bugün hansı problemlər var? Yəni, tərcümə ən görünən sahə olduğuna görə həmişə bu sahədə danışılır, dartışılır, narazılıqlar var. Olur. Narazılıq var, məsələn, qonorar gecişir, narazılıq var, tərcümə keyfiyyətsizliyi var, narazılıq var. Hər bir sahədə də, hər halda mən fikirləşirəm ki, əgər bu, belə deyək, bu tərcümə təsərrüfatı, kitab təsərrüfatı, sənayesi, burada əgər bu sənayədə ətrafında müəyyən danışıqlar, hərəkətlər varsa, deməli, burada yəni canlanma varsa, bu işin xeyri nədir? Yəni, bütün hallarda tənqid də, tərif də, ondan vergi yoxlaması da hamısı işin xeyri nədir? Yeri gəlmişkən, qanun nəşriyyatının son vaxtlar adı ancaq skandallarda hallanır. Məsələn, vergi gəlib gah yoxlayır, böyük məbləğdə cəriməli yer, yaxud da oğru girib seyfdən pul aparır və aylarla həmin oğru tapılmır. Sizcə bu nə ilə bağlıdır? Çünki iddialar var ki, bu 2013-cü ildə sizin prezidentliyə, müxalifətin prezidentliyə namizədinin plakatlarını çap eləməsi ilə bağlıdır. Yəni, sizin həmin plakatları çap etməyinizlə bağlıdır. Ola bilər, biz məsələn deyək ki, bizim bir çap evimiz var idi, orada bir vaxtlar 23 müxalifət qəzeti çap olunurdu. Sonradan bu 23, gündəli 23 müxalifət qəzeti, bundan, bu dəhşətli bir şeydir. Özdə ki, ən aşağı tiraj 2000, 1000 tiraj, belə, yəni ən yuxarı tiraj 12, 13, 20 Onu soruşacağım, o əməkdaşlıq niyə dayandırıldı? İndi sonradan, məsələn, bizi elə bir vəziyyətə saldılar ki, daha çap evi fəaliyyətini dayandırdı. Və dedilər ki, məsələn, hətta çıxmaq istəyən qəzetlər də varsa, onlar gəlsinlər, Azərbaycan nəşriyyatında çıxsınlar. Yəni, belə burada bir özəl bir şey inkişaf elətdirmək, işlətmək asan deyil. Yəni, istər hər bir sahədə, mən elə hesab etmirəm ki, problem yalnız qanunla bağlıdır. Sadəcə olaraq biz biraz problemi göstərməyə çalışırıq, yəni izah eləməyə çalışırıq. Bizim apardığımız mübahisələri ictimaiyyəti xəbərdar etməyə çalışırıq. Biz gizlətmirik heç nəyə. Deyirik ki, tamam, seyfimizdə maaş üçün 10 min manat yığmışdıq, gəlib aparıblar. Amma indi bəlkə çoxlu adamların belə problemləri var ki, onlar öz problemlərini deməyi gizlə demirlər. Yəni ki, nədənsə bəlkə çəkinirlər, bilmirəm. Amma bizdə hər şey, əlbəttə ki, 2013-cü ildən bugünə qədər bizim hesablar bağlıdır. Bir nəşriyyatın hesabları niyə bağlı olsun bu ölkədə? Yəni, bu nədir ki, başqa bir nəşriyyat mı yaranır ona görə mi? Yəni, bir, deyək ki, Cəmil müəllimin plakatına görə bir nəşriyyatı, bir plakat adında, söhbət edir, tək bir plakatdan əgər gedirsən, buna görə bir nəşriyyatı bağlamaq olarmı? Onun deyək ki, 5000-dən çox kitab nəşr edibdir. Onlarla Nobel mükafatçısını Azərbaycan dilində çəkdir. Sizcə qanun nəşriyyatından kimlə maraqları toxuşur ki, bu addımları atırlar sizə qarşı? Başqa bir əldə cəmləmək istəyən adamlar mı var? Niyə görə biz bu cür məhz qanunu düşünürük? Məsələn, bu ölkəyə yağ gətirmək mümkündür. Adi bir adam yağ gətirə bilər. Bu ölkəyə adi bir adam deyək ki, un gətirə bilər, buğda gətirə bilər. Yəni, amma kitab o qədər də gəlirli sahə deyil. Nə fərqi var? Yəni, söhbət gəlirdən getmir, söhbət ümumilikdən gedir. Yəni, söhbət, deyək ki, hər hansı bir qəzet öz-özlüyündə nəsə inqilab edə bilər, edə bilməz ki, amma bunlar hamısı. Yəni, siz belə, mən dediyim kimi, yenə də söhbət ona gəlir ki, düşüncədə problem var da. Yəni, bəlkə də gerçəkdə Azərbaycan dövləti bu cür olmasını istəmir. İstəmir bu cür görünsün hər şey. Amma, yəni, görürsün, bir deputatın münasibəti, görün, böyük bir, deyək ki, üçüncü hakimiyyətin sifətini göstərdi. Yəni ki, bir deputatın, deyək ki, danışa bilməməsi, fikrini ifadə edə bilməməsi və yaxud elə həqiqətən də ifadə etməsi, etməsi.
Və bu yalnız bir təsadüfən bu üzə çıxdı, düzmü? Amma gündə, hər gün, bəlkə hər an bu cür hadisələr baş verir, onlar üzə çıxmır. Bu nə ilə bağlıdır? Bu elə məsələ bu kitabsızlıqla bağlıdır da. Yəni, əgər kitabın sərhədləri mənə elə gəlir ki, mən çox da maksimalist deyiləm mənə elə gəlir bu məsələdə. Əgər kitabın sərhədləri böyük olarsa, bizim düşüncəmizdə bir aydınlaşma baş verə bilər. Bizim danışığımızda, münasibətimizdə bir aydınlaşma. Biz 5-50 bütün nəslimizi bir deyək ki, bir kapitalın üstünə qoyub və yığmaq ki, bunlar bütün kapitalı xalqdan bu cür düzgün deyil. Bunun gələcəyi yoxdur yəni. Bu bir bombadır. Partladan da bütün nəsil məhv olacaq yəni. Ona görə bunu bu şeylərdən aralanmaq, yəni mütləq bu təqribən dini o radikalizm kimi bir şeydir. Yəni bu cür hər şey, yəni digər sadə insanlara münasibət son dərəcə amansız, amma bəlli bir imkanlı adamlara hər yerdə yaşıl ışıq yaratmaq, yəni bu cür bu mümkün deyil. Məncə bu, ümumiyyətlə bu düzgün deyil və bu çox, ona görə də bax belə bir gün bütün sahələrdə, indi kitab sahəsində bizim problemlər biraz fərqlidir. Amma başqa sahələrdə yaranan problemlər də istər-istəməz dərhal kitaba təsir göstərir. Dini radikalizmlə söz düşmüşkən, bəzi qadağan olunmuş ədəbiyyat var. Dini radikalizmlə bağlı, terrorla bağlı, təbliğat xarakterli kitabların çap olunması, gətirilməsi ölkəyə qadağandır. Sizə bir naşir kimi kimsə müraciət edəndə, əlyazma gətirəndə siz onun çap olunması üçün nəyə fikir verirsiniz? Ancaq o yazılmış qanunlara, yoxsa yazılmamış hansısa qadağaları var, qanunlar var ki, siz onlara da riayət etməyə məcbursunuz? Əslində biz yəni dinlə bağlı qanunda bunlar özünü təsdifatı var da. Ona görə biz əlbəttə ki, dini radikalizmi təbliğ edən əsərlərin yayılmasına imkan vermirik və eyni zamanda da biz bəzi dini kitabların nəşri üçün isə lisenziya alırıq, yəni ki, göndəririk din komitəsinə, orada ona razılıq alırıq. Yəni, sadəcə özümüzün deyək ki, müstəqil şəkildə bu sahədə hər hansı bir kitab nəşr etmirik. Dini radikalizmi qoyaq bir kənara, siz hər hansı bir əlyazmanı götürürsünüz və hər hansı bir yazar gətirirsə əlyazma təqdim edir ki, onu çapa hazırlayasınız. Siz onu hansı hallarda imtina edirsiniz ondan? Çapından imtina edirsiniz? Yəni, özünə qadağa varmı burada? Yəni, deyək ki, müxtəlif məsələlər var da. Əlbəttə ki, biz müəyyən məsələləri nəzərə alırıq, yəni. Keyfiyyət məsələsi var. Keyfiyyət çox aşağıdırsa. Bəzisi, məsələn, indi mən başa düşürəm, bəzisi deyir ki, məsələn, babamın şeirləri var, onu mən çap eləmək istəyirəm. Yəni, bir 100 dənə kitab filan. Olur, elə hallar olur, indi ondan imtina etmək deyil. Amma indi müəyyən kitablar var ki, məsələ, adam bilmir, bəlkə də o kitablar bizdə nəşr olunsa, bizim başımız bəlaya düşər. Amma bəlkə də başqa yerdə olsa buna normal baxarlar. Ona görə biz bu məsələdə həqiqətən də biraz ehtiyatlıyıq ki, çox problem olmasın. Bizim nəşriyyat üçün də problem olmasın. Yəni, deyək ki, Cəmil Həsəninin əgər mən plakatını o vaxtda çap eləmişdimsə və doğrudan da bizim başımıza gələn, hərçən ki, o vaxtda Cəmil Həsəninin televiziyada elə bir böyük belə çıxışları da olmamışdı. Hələ debatlar başlamamışdı plakatlar çap olunanda. Yəni ki, debatlar başlayandan sonra, ümumiyyətlə, bu ciddi qarşı durma oldu da. Əgər bizim başımız ondan ağrıdırsa, yəni ondan sonra da Cəmil Həsəninin yenə də plakatları çap olunub haradasa, heç niyə onların başları ağrımayıb? Yəni, demək istəyirəm ki, bir səbəbi dəqiq tutmaq olmur. Yəni, hakimiyyət əleyhinə bugün hər hansı bir əsər gətirilsə, hakimiyyətin, indi mövcud hakimiyyət əleyhinə, qanun onu çap edə bilərmi? Tənqidi xarakter, yəni təhqir filan olmadan. Təbii ki, edə bilməz yəni. Necə edə bilər ki? Real olar da, necə edə bilər? Yəni, mən fikirləşirəm ki, mən qanun nəşriyyatı bir ciddi hakimiyyətin əleyhinə bir kitab nəşr edir, düzmü? Mən bilirəm ki, nəşriyyat dərhal partladılacaq yəni. Dərhal bomba qoyulacaq ora. Mən ona gedə bilmərəm axı. Və bomba qoyulacaq, orada işləyən 50 nəfər adam var və hamısı da işsiz qalacaq. Və sonra da onlar sadəcə işsiz qalmayacaq, onlar
Yəni, məsələn, deyək ki, bizim istintaq oldu da, bizlə bağlı cinayət işi açıldı, filan-filan istintaq və bir dənə çapçımız, özü də təcrübəli bir çapçı getdi, dindirilmək. Heç bu yazıq axı niyə dindirilməlidir ki? Dindirilməyə aparıldı və aparılandan sonra, bir sütka sonra ürək tutmasından vəfat etdi. Yəni, mən xatırlayıram, tərcüməçilər belə aparılmışdı istintaqda. Təbii tərcüməçilər filan. Yəni, demək istəyirəm ki, bu kitab işinə münasibət köklü dəyişilməlidir. Yəni, bir nəşriyyat əleyhinə necə cinayət işi açıla bilər, ondan sonra kitab, burax, tərcüməçilər daprosa çağıla bilər. Bu, məncə, düzgün deyil ki, axı, bu, düzgün, kökündə yanlışlıq var. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Buyurun. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız qanun nəşriyyatının rəhbəri Şahbaz Xudoğlu idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.